koronadan da dəhşətli virus olacaq. Ümumdünya Səhiyyə Təşkilatından şok açıqlama. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə xahiş edirik kanala abunə olub. Bəyənməyi unutmayasınız ki, xəbər hər kəsin qarşısına çıxsın. Öncədən təşəkkürlər. Dünya pandemiya təhlükəsi ilə sonuncu dəfə qarşılaşmır. Təkamül dəyərlərinə görə yeni virus əmələ gələcək. Potensial olaraq indiki virusla müqayisədə daha yoluxucu və daha ölümcül olacaq. Kanal Time xəbər verir ki, bu sözləri Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus deyib. Üst rəhbəri xatırladıb ki, pandemiyanın başlıca driveri beynəlxalq həmrəyliyin olmaması, məlumatlarla mübadilə atmamaq, resurs və texnologiyaları təqdim etməmək arzusudur. Kanal Time olaraq mövzunu diqqətdə saxlayacaq. Bu haqda olan məlumatlardan anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.